Abituriyentler dünya iqtisadiyyatı ixtisaslarını seçdiyi zaman müəyyən mənada çətinlik çəkirlər. Ümumiyyətlə, bildiyimiz kimi iqtisadiyyat elmi məhdud resursların qeyri-məhdud ehtiyacları qarşılamaq üçün ən səmərəli şəkildə qarşılanmasını öyrənən bir elm sahəsidir. Dünya iqtisadiyyatı da məhz bu məhdud olan resursların qeyri-məhdud ehtiyaclarımızı qarşılamaqda qlobal səviyyədə məşğul olan bir elm sahəsi və ixtisas kimi formalaşmışdır. Qlobal səviyyədə baş verən iqtisadi proseslərin öyrənilməsi, onların analiz edilməsi və qiymətləndirilməsi bu günləri dünya iqtisadiyyatı ixtisasının qarşısında duran ən vacib məsələlərdən biridir.